Hər vaxtınız xeyir kanalı izləyicilərimiz. Biz hal-hazırda biz Masazır qəsəbəsində Akim Abbasov küçəsindəyik. Akim Abbasov küçəsində 569 nömrəli marşrutun düz yaxınlığında, yəni marşrutla evin arası 20 metrdir. Belə bir məsafədə yerləşən 2 otaqlı sənədli həyət evi təqdim edirəm sizlərə. Evdə bir müddət qabaq yaşayış olub. Evin həyəti də gördüyünüz kimi yerdən kürsülüdür. Həyətinə maşın rahat şəkildə keçə biləcək. Yəni bu maşın rahat şəkildə keçəndən sonra da oturub durmağa yer də qalır. Evin üz görünüşü də hal-hazırda görürsünüz. Tam səliqəli təmirli olan bir evdir. Qaz, su, işıq, kanalizasiya, hər bir şey var. Və evin qiyməti çox münasibdir. Sonra qədər izləsəz, evin qiyməti ilə bağlı məlumat əldə edəcəksiniz. Lazım olsa məlumat yerində də qiymətlə bağlı məlumat qeyd olunacaq. Və keçərim evin içini göstərim sizlərə. Bu həyət evin içinə, dəhlizinə daxil olmuşuq. Ana giriş qapı hissəsidir, döşəmə taxta poldu. Evdə təmirə aid heç bir şey ehtiyac yoxdur, tam səliqəli vəziyyətdədir. Burada bizim mətbəximizdir. Gördüyünüz kimi mətbəx mebeli də tam ideal vəziyyətdədir. Bir əşyası təklif olunur, mətbəx mebeli qalacaq, kombi qalacaq. Kombisi var, işləkdir və evlər bu dəqiqə hal-hazırda istidir. Qazı da var. Keçirəm sizlərə bu hissədə. Böyük bir qonaq otağımız var, onu göstərim. Və belə bir qonaq otağıdır. İnternet nə kimi var? Hər bir şey var evdə. Bu pəncərəsi də birbaşa öz həyətinə baxır. Ev 2 otaqdır. 2 otaqdır. Qiymət də ki, ilkin olaraq 35 min manata təklif olunur. Və belə bir ayaq yolusu da var. Hamam otağıdır. Və burada da sonuncu baxacağımız yer yataq otağıdır. Yəni həyətinə maşın girəcək, bəs qədər oturub durmağa yer qalan bir həyəti var. Qiymət də çox münasibdir. Yəni 2 otaqlı, marşrut da birbaşa qapıdan keçir, marşrut da birbaşa avtovazal metrosuna gedir. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.